Tarihi dava qırğın. Nə çox aşağılar. Aşağı qədər gedirlər. Orada nə idman kompleksi nəsə düzəlmişdir. Evimizə yaxınlaşırıq. Yəni izləniz. Hə? Yaxınlaşırıq. Evimizə. Məsələn, mənim evim də öyrən. Başqa adamın evidir. Kirayə qalırmız ki. Təxmini belə deyək. Kirayə də deyilə belə. Dostumdur, kirbə uşaq var. Biz o İngiltərdə yaşayırındır. Ona görə də bağ evisi o vaxtdan evə qalıb verib yaşayıram. Azərbaycanda yəkən məsələsində şey kondisioner yoxdur. Həşəcə də yay keçdə 2 ay olur çətin, sonra düzəlir. Elmar da orada durub, aha, qardaşım olur. Hə, sonra zəng edir. Buradan görürəm. Çıxıb, deyək, çıxıb. Şef düşməsən, hələ ki, şef düşməsən. Hələ ki, siz düşməyin. Qoy, çıxın, qaçın. Ha, bırax, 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 gəlsin. Görürsən, necə tutmaz. Qoy, ikincisinə getsin. Dişləməz bizi. Ay, yaxşı, ya, gəlir də gəlir. Əli, üstə onlar var, ona görə. Vaka, pu. Pu. Həmin maşında durur. Ha, ha. İçində də. Sadəcə nədir? Ya, qoy ya. Taksiyə şok elə pul verərsən. Tamam, yağır. Yuxarı, yuxarı, yuxarı. Yox, yox, yox. Молодец. Хорошо, хорошо. Хорошо. Папа, смотри на нее, па. Да. Да. Папа. Эй, тихо. Эка. Давай, вставай. Adil, yaxşı. Atan. Gözünü saydın. Çox sağ ol. Belə. Getdi çay içməyə. Ha, şirin çay. Nuka, həyata baxırsan? Kisə. Belli. Ha, kisə. Kisə. Kişunya. Ha, kişu. O, kişu. Ha, kişu. Kişunya. Ha, kişu. Bunlar itlə bilirsən necə edirlər. İt bir tərəfdən qızıqlandırır o da, o çıxır. O da bilir ki, tuta bilməyəcək, oturur ömür. Kişə, kişə unə. Ay, kişə. Kişə. Amin.
Yo, belə arıqlamamış. Qəyişimi alıb var, verməyiblər. Şalvarım düşür. Qəyişin istəmir, mənə narkotik tapıb. Hə? Narkotik ya. Otet. Okey, onda xərçi. Niyə o bağlıdır? Qoy gəlsin də, nəyiniz var? Bir şey zədə qovacaq yəni. Yox, bir şey içəridə otururam mən. Bir şey çıxmır ki. Sən getdən buraxmağa. Yox, yox, buraxmağa. Dəyə, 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 gətir. O itdən qorxur. İdiot. Ay, keçir. Yaxşı içəri buraxın. O itdən qorxur. Bir dəfə, birinci dəfə bayıra çıxanda bilmirdik axı iti. İç cümdü bunu davayıca. Neyman, arzu, arzu. Alo. Ha, privet, privet. Baba, gəl otur. Keçin siz. Ben biz uzaqda dolmuşuq hələ. Babaca, babaca türmədən böyük türməyə gəlmiş. Uyvan, çayı bura İyi, yes, спасибо. Biz onun internatın yanı, uşaq internatının yanı. Hə. Uşaq internatının yanı. Хорошо, спасибо, спасибо. Biz onunla da. İyi, yes, fakat. Oran edək, bir dəqiqə izah edək. Alo. Ləkuş. Onu niyə bağlı bu adı? Deməli, əsas yoldan aşağı yoldur. Harika. Trastan. İtin yanına. İçəri düşmək lazımdır, aşağı dəmizdir. Ay. Dostum, dostum. Aka, oyni roni. Aka. Dostum, dostum. Kendi baktı gördü bir şey yoktu. Ah, gel kapı götür üstünde. Ha, ben de onu bağlayayım siz. Siz de çözeceğim ben. Hadi. Yok, korkma, eylemeyeceğim. Oyni. Hemen. Dedik. Vurgun, vurgun değil. Avo. Salam, salam Vurgun Bey. Salam. Çok sağ ol. Çok sağ olun, çok sağ olun. Desteğe göre çok sağ olun. İnşallah, çok sağ olun. Sağ olun, çok sağ olun. Aa, motor desen çizip de. Yo, gerek onu almak var. Biz rahat hareket ediyoruz. Ha, ну понятно. Onu вообще ремонта vermeye lazım. Bilmeliyim. Yo, vo, vo, dur. Onu gerek, ha? Siz onu bağlasınız, biz rahat hareket ediyoruz. Kim? O iş de eləmir. Yok, hiç de eləməsə də, yenə də. Biz çıxana qədər hələ ki qalsın. Oynamaq istəyir. Görsən bir dənə topu götürür. Onun bağlıca bir... Bundan var məndə, yamaqı közərdir. Niyə, zəşəm, ev o etsəm, remont prostədə, amma? Remont eləmirdik. Yok, ev altı çürüyüb, su oluyub. Onda təhsini alvarım. Saçı orada düzəldirlər. Bir dənə mənlə kamerada yatağım. Deyən davaydı. Elə 3 gün bundan qabaq. Meyman, mən sənin üçün katlerdən verəcəydim. Yox, mən dedim ki, mən sən necə iç seviyyədim nəsə oldu. Mən ona görə dedim ki, mən zəng edəməyənə qədər. Yox, o deyilməmişdi. Necə Fuada demişəm də. Fuada demişəm ki, heç nə gətirməsinlər, mən deyim onda ancaq. Sən spesiyalı yolladın. Patlaşı patlaşı adam deyir. Kim? Fuad. Canlı yayında. Yalı yardımdan çıxır. Geç. Yo, mən onu demişəm ki, mən deməyənə qədər heç nə göndərməz. Fariz yolladı, yox, yox. Təşəkkür, Fuad Vəliyev. Fariz deyil. Demişəm də, nədə, Fuada da demişəm ki... Sovqat hazırlayırdınız, Mehman Məlim üçün göndərmək. Hazırlamışdın, özür dilərim. Sövqat edin, mənim imkan verməyəcəksiniz bizə. Kərinə qoymaq edin, bu olayım. Ha? 30 çay izlədi, mənim? Hazırlayır, ben Mehman. Sən hər şeyin elekspromtumdu da. Siz nə vaxt bildiniz bu günlər azadlığa çıxacağım Mehman müəllimin? Turandan zəng elədilər, Rəmi zəng elədi mənə. Dedik və belə, sonra girdim Eynullanın saytına. Orada oxudum. Məhkəməni gözlədiniz yoxsa elə? Yox, heç məhkəməni gözləmədim. Bildim ki, sən ürək hiss eləyirək onu. Hiss eləyirdik ki, olacaq belə içində. Başqa cür ola bilməz də axı.
Müsahibənizdə demişdiniz ki, atasından gizlədirik hələk həbsin. Necə oldu? Sonradan deyə bilir. Axıra yaxın ürə hər şeyi bildi. Bilmirəm, hansının dərdini çəkəydim. Lak orada. Leyla, ya Leyla ağlı bala. Dəstəkləyirik bir-birimizi. Ümumiyyətlə, nə bilim, elə bir qüvvə gəlmişdi ki, bizə. Özünüz bu cür, bu müddətdə çıxacağına inə, nəsə gözləyirsiniz? Ola bilməzdi, hə, uzun çəkməməyinə inanırdım. Ancaq ki, hansı bir hisslə deyirdi ki, nə bilirsən nə ola, hər dəqiqən bir hökmü var. Onu da hiss edirdim, ancaq onu da hiss edirdim ki, mehmansız çox çətindir. Evdə kişinin öz rolu var, qadının öz rolu var. Birdən-birə sənin üstünə düşmək, kişinin nazı ilə oynamaq. Dalla-dalla getdi də. Qohumlara zəng eləmək, mən bilmirdim, çatdıra bilmirdim. Nə qədər mehmanı, Allah hamd olsun, mən bilmirdim ki, mehmanı bu qədər istəyən var. Bu qədər, bu dərəcədə. Haradan, xaricdən zəng edirlər, Moskvadan zəng edirlər, haradan, hamısı da elə ağzını açanda elə ağlayırlar. İşi kişisi istəyir, qadını istəyir, nə bilim belə də. Deyirəm, bir dənə ağlayım, ağlasız qoyacağım turqan yerə. Hə, möhkəm olun, inşallah hər şey yaxşı olacaq. Üzə çıxacaq da hər şey, bu bir səhv addımdır, çox böyük səhv idi. Nə bilim, nə fikirləşdər bunu eləyənlər. Sizcə nəyə görə azadlığa çıxdı? Nəyin təsir oldu azadlığa çıxmasında? Mən bilmirdim, bilmirdi ki, hər şey. Mən necə nə deyim, bunu deyəndə mənə belə yazmışdılar ki, prezidentin ola bilər ki, xəbəri olmasın. Ola bilər, xəbəri olsun. Ancaq prezidentə nə cür nə bunu deyiblər? Nə cür nə də ona giyindiriblər prezidentə? Məgər prezidentə, prezidentin edək hər adam haqqında fikirləşməyə baxdığa. Prezidentə o qədər yalan məlumatlar verirlər özlərinə görə, yalan məlumatlar verirlər. O da hamısını yoxlamamalıdır ki. Mənə gəlir oradakı oğulların əksəriyyəti elə yalan şərlə elə gəlir. Ne cürlə mehmana şər atdılar, böhtan atdılar. Axı, haqqədələ yerini tutur da. Hər halda minnətdarımı bildirirəm. Mehmanın üstündə, mehmana görə dəstəyi mən bilmirəm. Nə qədər dünyadan kənara çıxdılar. Hər yerdən, hər yerdən ziyalılarıma, Anar müəllimə, Çingiz Abdullayev, Hamlet İsmixan, sonra kim vardı orada? Yadımdan çıxıb. Bağışlasınlar onların hamısına. Onları artıq öz uşaqlarımız kimidir, Elçin Şıxlı, Qulu Məhərrəmli, Arif Əliyev. Valla baxışlasına üzr istəyirəm. Mənim hər halda vəziyyətimi başa düşürlər. Yadımdan çıxdılar kimi. Sabir Hüsamxanlı yazısını oxumuşam, Vahid Əhmədovun, Zərdüşün. Zərdüşün başı həmişə mən ona hörmətim olub. Ağıllı adamdır, çox. Uzağı görəndir, sözündə qətidir. Mehmanın bir dənə, həmiş ona demişəm, mehman, səndə sadə löflüqü var. Olmaz, elçinin yazısı, Şahinin yazısı getdi də. Həqiqətən, hanı o jurnalistlər? Hani? Heç kimi şey eləmirəm, indi. Misal, əgər jurnalistsən, sənin öz qəti sözün olmadı, sənin düz amalın olmalıdır. Day, ay buna görə evalacıyam, susuram, ay buna görə susuram, bizə... Bu qızın o dostluq getdi xaricə, ancaq ki, hələ belə oturmuruq, mehmanda o xəsit yox. Hər ay FİK veririk, kirayəsini veririk. Mən maşına da görə bilərsiniz, 93-cü ilin köhnə maşını alır. Ay, billah, nədir, nədir bir vergilər, niyə yalan danışırsınız, olmaz axı. Niyə yalan xəbərlər verirsiniz prezidentə? Bu cavanlar gəlib sözün yerinizi tutacaqlar, ondan qorxursunuz. Mehmana mən onu da təkrarladım ki, dedim ki, Heydər Əliyev, mehmanı həqiqətən o iş yerini istəyirdi o işləsin. Mehman hərçənd ki, bildirdi ki, onu bacarmaz, nə barədə bacarmaz, müstəqil adamdır da. Demək, ona deyilib, bunu yazmıyor, onunla gedə bilmir o. Ancaq Heydər Əliyev ondan sonra da...
baxsınlar. Hara xaricə getdi, o siyada, siyahıda mehmanın adı var idi. İndi nə bilir, şükür Allaha ki, evindədir. Şükür, min şükür. Mehmana dəstək olan insanların hamısını qarşısında baş əyirəm. Öpürəm ocağı, ocağı. Çay soydu. Allah hepsine kömür. Ver mi telefonu? Ha, pardon. Siz getirin üstten. Evet, evet. Sağ ol, sağ ol. Yaxşıdır, yaxşıdır. Gəl et. Hə, biraz.